dostlar, necəsiz? Gəldim yenə sizin görüşünüzü. Bugün mən sizə özümün də çox sevdiyim bir mövzu olan tenis haqqında danışacağım. Siz də bilirsiniz ki, mən tenis oynamağı çox sevirəm. Tenis ingilis dilindən tərcümədə buyur götür deməkdir. Tenis İngiltərədə yaranıb. Onun tarixini 1884-cü ilə yazırlar. Ancaq ingilislərin özü də etiraf ediblər ki, bu bizim icad etdiyimiz oyun deyildir. Bu oyunu saraylarda fransızlar və ispanlar oynayırmışlar. 11-ci əsrdə isə manastırda oynayırmışlar. Sonra araşdırıblar ki, bu oyun qədim Misirdə, Romada və Yunanistanda belə oynanırmış. Tenis oyununda nə lazım olur dostlar? Lazım olur top, raketka və iki nəfər və yaxud hər qrupda iki nəfər. Tenis oyununun oynandığı yerə kort deyilir. Kortlar üç yerə bölünür. Cildən olan kort, sementdən olan kort və otdan olan kortlar. Ladies and gentlemen, it is a pleasure to be here in Paris, Roland Garros for a Grand Slam action. The match of the day, Martin Solveig against Bob Sinclair. I could stay for all and get along with you. Hello, oh. It doesn't... Bu oyunu oynayandan çox ona tamaşa edən var dostlar. Sevəni çoxdur bu oyunu. Ən hərəkətli idman növüdür. Və həm də emosional bir oyundur. Bu oyun beynin inkişafı üçün çox müsbət təsir göstərir. Baxın, gördüyünüz bu raketka tenisin əsas atributu sayılır dostlar. Tenis raketkasını əvvəl ağacdan və ya taxtadan düzəldirdilər. Bu gördüyümüz simləri isə heyvan damarlarından düzəldirdilər. Taxtadan düzəldirmişlər. Sonra isə dəriyə keçiblər. Bəzində soruşacaqsınız ki, niyə topun rəngi sarı yaşıldır? Buna da cavab verim. Sarı və yaşıl ən optik rənglərdir. Onlar ən uzaqdan belə görünürlər. Ona görə də topun rəngini sarı yaşıl ediblər. Tenisin çox baxımlı və reytingli çempionatı var. Bu, böyük şlem çempionatıdır dostlar. Bu da bölünür dövlətlər üzrə. Məsələn, Australian Open, US Open,
Wimbledon ve Roland Garros. Tenis şampiyonatına maç denir. Bunu bilirdiniz dostlar. Maç setlere, setler ise game'lere bölünür. Tenis çoxdandır olimpiya oyunları sıralamasındadır ve çox prestijli oyundur. Bilirsiniz, tenisi mənə atam öyrədib. Mən ona çox təşəkkür edirəm. Biz indi hər gün tenis oynayırıq. O mənə tenisin sirlərini öyrədir. Təşəkkür edirəm ata. İdman edin dostlar. Tenis oynayın. Bilirsiniz ki, sağlam bədəndə sağlam ruh olur. Görüşərik. Hələlik.